Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yolun tam kənarında yerləşən 4 dənə yanaşı həyət evləri təqdim edirəm. Ev 2,5 yarım torpa sahəsinin içində yerləşir. Yerdən 8 daş kürsüdədir. Evin padvanına və çardağına girişi qoyulub. Evimizin ön şəkli, önü yəni balkon şəklində dizayn edilib. Mətbəxtdən birbaşa balkona çıxışı var. Hər tərəfi yaşayış yeridir. Düz qapıya qədər asfalt yol çəkilib. 4 otaq 150 kvadratdan ibarətdir. Bu evimizin dəhlizidir. Evin 4 tərəfi də cüddaşla tikilib. Kombi xətləri çəkilib. Bu evimizin mətbəxidir. Evin sənədi kopçadır. Qiyməti isə hər bir evin ayrı-ayrılıqda 75 min manatdır. Real alıcı olsa, təbii ki, qiymətdə də endirim olunacaq. Hər bir otağın geniş pəncərəsi var. Hər tərəfdən evə gün işığı dolacaq. Bu evimizin qonaq otağıdır. Qazı, suyu, işığı, bütün kommunal xətləri var. Aboyları vurulub, polları laklanıb. Hər biri yeni təmirdən çıxan evdir. Məktəb, bağça, marşrutlar düz evin yanından keçir. Buradan Koroğlu metrosuna təxminən 15-20 dəqiqəlik məsafə var. Qiymətini bir daha qeyd edirəm. 75 min manat. Real alıcıya qiymətdə endirim olunacaq. Hörmətli YouTube izləyicilərim, əgər bu kimi gözəl ev videolarının davamını izləmək istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Bəyəndiyiniz evlərin rəy bölməsinə də fikrinizi yazmağı unutmayın. Videolarımı izləyib dəstək olduğunuz üçün təşəkkür edirəm. Sonra da izlədiyiniz üçün minnətdarım. Göz haqqınızı halal edin.